Dəyərli izləyicilər, peşəkar mübahisəyə baxırsınız və gündəmdə olan mövzulara toxunacaq. Bunlar hansılardır? Azərbaycan dövlət başçısı Misirə səfəri çərçivəsində Misir prezidenti ilə görüşdü və mətbuata birgə bəyanatla da çıxış olundu. Bu zaman Azərbaycan-Ermənistan münasibətlərindən danışıldı. Sərhədlərin delimitasiya və demarkasiyası işlərində hansı xüsusi nüanslar var, bir daha diqqətə çatdırıldı. Bununla yanaşı digər önəmli məsələlər də var. Birləşmiş Ştatlar dövlət katibinin müşaviri Ermənistana gedəcək və iyunun 10-dan 12-sinə qədər Ermənistanda hansı məsələlər müzakirə olunacaq, bununla bağlı bəzi detallar da bəllidir. Bu və digər istiqamətlər üzrə danışacaq. Sülh müqaviləsi ilə bağlı hansı yeniliklər var, agah olacaqsınız. Studiyamızın qonaqları ilə birgə əlbəttə ki, müzakirəmiz olacaq. Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu. Rauf bəy, hər vaxtınız xeyir olsun. Və Milli Məclisin üzvü Fəzail Ağmalı qonağımızdır. Fəzail bəy, sizin də hər vaxtınız xeyir olsun. Salam, xoş. Fəzail bəy, elə ilkin olaraq sizdən başlayaq. Dediyimiz kimi, dövlət başçısı Misirə getdi və mətbuata birgə bəyanatla çıxış edilərkən yenə də sərhədlərin delimitasiya və demarkasiyasından danışıldı. Dövlət başçısı vurguladı ki, artıq 12,7 kilometrlik ərazi, belə deyək, sərhədlər müəyyənləşdirilib, demək olar ki, müəyyənləşdirilib və bu istiqamətdə iş gedir. Dövlət başçısı getdiyi hər səfərdə Azərbaycan-Ermənistan münasibətlərinə mütləq danışır, buna dair mesajlar verilir. Misirdən verilən mesajların tam olaraq mahiyyəti nədən ibarətdir? Ola müsavarın böyük əhəmiyyəti var, böyük və ciddi tarif əhəmiyyəti var. Misir, unutmayaq ki, Afrikanın ən nüfuzlu və aparıcı dövlətlərindən bəlkə də birincisidir. Digər tərəfdə Ərəb dünyasında özdə məxsus yeri və rolu var. Tarix ənənələri var Misir dövlətinin. Və Azərbaycan və Misir dövləti arasında da normal münasibətlər bugünə qədər mövcuddur və bu səfər düşünürəm ki, münasibətlərimizin daha yüksək səviyyədə olmasına yeni imkanlar açacaqdır. Cənab prezident istər xaricə getmiş olduğu səfərlərdə, istərsə ölkəmizdə ən yüksək səviyyəli dövlət məmurlarına, dövlət başçılarına, hökumət başçılarına qəbul edərkən, orada da hökumət bir mənalı şəkildə Azərbaycan-Ermənistan münasibətlərinin üzərində dayanır. Faktiki olaraq ölkə prezidenti nəinki Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında, eyni zamanda regiona, xüsusilə Cənubi Qafqaza sülhün, əməkdaşlığın gətirilməsinə son dərəcə ciddi əhəmiyyət verən və bunun memarı kimi çıxış edən bir tarixi şəxsiyyətdir. Bunun əsası 20-ci ilin ermənilərin 44 günü müharibədə məğlubiyyətindən başlamış, daha bugünə qədər Cənab Prezident bu platformada bu ideyanın reallaşması uğrunda sözün həqiqi mənasında böyük fədakarlıq göstərir. Və Misirdə də belə bir bəyanatın verilməsi, əlbəttə bu birinci Misir prezidenti və onun dövlət üçün Azərbaycanın mövqeyinin birinci şəxs tərəfindən ifadə olunması və onun ciddiyə alınması mənanı daşıyır. Eyni zamanda təbii ki, həm də dünyaya verilən bir mesajdır ki, artıq bu proses başlayıb. Bu prosesin başlanğıcında Ermənistan və Azərbaycan arasında hər hansı problem yaşanmayıb. Dövlət olaraq vasitəsiz Mönkonda 7 kvadrat deməli sərhəd çəkilib. Kilometr. Azərbaycanın 4 vaxtilə işğal olmuş torpaqları diplomatik yolla, danışıqlar yolla öz səhlini tapıb. Bunun müsbət tərəfi təbii ki, dünyaya çatdırılıb. Eyni zamanda bunun davam etdirilməsi də Cənab Prezident tərəfindən bir daha xüsusilə vurulandır. Və bu onu bir daha göstərir ki, Cənab Prezident bölgədə sülhün və təhlükəsizliyin təmin olunmasında son dərəcə maraqlıdır. Onun memarı kimi bütün imkanlarda və bütün platformalardan istifadə edir. Və əlbəttə bu eyni zamanda bugünkü Ermənistan dövlətinə də Ermənistan cəmiyyətinə də ciddi bir mesaj kimi qəbul edilməlidir. Rauf bəy, istəyərdim ki, sizinlə davam eləyək. Bu səfərlə bağlı detallar xüsusilə də gündəmdədir. Əgər fikriniz olsa, eşitməyə hazırıq. İstəyərdim ki, amma mən daha çox Birləşmiş Ştatlar Dövlət Katibinin köməkçisinin Ermənistan səfərindən danışaq. Birləşmiş Ştatlar son günlərdə Azərbaycan-Ermənistan münasibətlərində sülh səylərini alqışlayırıq mesajı verirdi. Azərbaycanla bağlı münasibətində də sanki bir korrektə müşahidə edirdik. Hazırki dönəmdə sizcə James O'Brien'ın nəzərə alsaq ki, bu şəxs
müdafiələrlə Azərbaycan əleyhinə bəzi fikirlər səsləndirib. Ermənistan səfərində biz hansı kartların oynanıldığını görəcəyik? Biz bunu görəcəyik, qiymətləndirəcəyik, amma o sima, siz haqlısınız, James O'Brien, o insandır ki, o Amerika yetkilisidir ki, Azərbaycanla bağlı, Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı açıq, qərəzli və ədalətsiz şəkildə Ermənistanın tərəfini tutub. Hətta Ermənistanın özünə lazım olmayan tərzdə və radikalizmdə. Düz doğrudur, Azərbaycan məhz onun BMT-dəki açıqlamalarına görə öz tövrünü sərt qoyandan sonra onu göndərdilər Bakıya, burada gəldi biraz yumşaltdı mövqələrini. Yəni, diplomatiyada bundan aşağı bir şey ola bilməzdi o həmin sima üçün. Yenə dövriyədədir, hər halda dövlət katibinin köməkçisidir. Mən bir şeyə əminəm ki, Ermənistanın himayədarları, qərb paytaxları artıq başa düşürlər ki, əgər Ermənistan-Azərbaycan arasında qalıcı bir sülh imzalanmasa və bu regionda Ermənistanla Türkiyənin, Ermənistanla Azərbaycanın münasibətləri normallaşmasa, onların dəstəklədikləri dövlətin özünün var olması risk altına daxil. Yəni, orada əslində Azərbaycan və Ermənistanla sülh müqaviləsi Ermənistanın özü üçün təhlükəsizliyi və dövlətçiliyi üçün bir qarantiyadır. Normallaşma prosesi olmasa nə baş verəcək? Və Ermənistanın o təxmini senaridə taliyyə necə olacaq? Biz bunu görmüşük 20-ci ildə, 23-cü ildə. Yəni, bizim hələ də Ermənistanın işğal altında olan torpaqlarımız var. Ermənistan ordusuna aid əskərlərin çəkmələri, hələ də bizim müqəddəs torpaqlarımızı, kəndlərimizi, Kərki və Qazanın üç kəndini tapdıyır. Bizim buna dözmək fikrimiz yoxdur, amma eyni zamanda biz bu məsələləri biraz təxirə salaraq, həm də sülh müqaviləsi, yaxud COP29-a qədər o mümkün olmasa bir anlaşma, bir çərçivə sazişi imzalamaq istiqamətində tələblər irəli sürülür. Əgər James O'Brien'in gəlişi erməni hökumətini konstruktivizmə yönətsə, ki bilirsiniz ki, hal-hazırda Paşinyan sülh müqaviləsindən danışır, hal-hazırda bir qısa müddətdə anlaşılmış prinsiplərin müqavilənin mətnə köçürüləcəyinlə danışır, sonra Ermənistan Xarici İşlər Nazirliyi bəyanat verir, sonra Ermənistan Xarici İşlər Naziri parlamentdəki komissiya qarşısında çıxışda tamamilə başqa bir şeylər deyir. Ermənistanın anayasası, konstitusiyası ilə Azərbaycan konstitusiyasını bərabərləşdirir ki, biz də dəyişirik, onlar da dəyişməlidir. Çünki bunlar deyiblər ki, orada bizdə preambula hissədə var ki, Azərbaycanın indiki dövləti ADR-in, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Bunlar ondan narahatdırlar ki, 20 min kvadrat kilometr ərazimizi Azərbaycan alacaq. Bax, bu cür bir addım irəli, iki addım geri prinsipidir. Biz bu barədə bir yazı da yazmışıq. Bundan çəkindirəcəksə və COP29-a qədər, o böyük tədbirə qədər Ermənistan Azərbaycan arasında qalıcı bir sazişin, sülhün imzalanmasına təşviq edəcəksə, nə gözəl. Etməyəcəksə, biz dediyimiz kimi o əks senarilər işə düşür. Misirlə bağlı 2-3 cümlə deyim, orada çox mühüm hadisələr baş verir. Azərbaycan prezidenti, Azərbaycan dövləti adından mövqeyini ortaya qoyub. Bizim yolumuz, istiqamətimiz, ailəmiz Türk dövlətləridir, amma bizim eyni zamanda haləmiz də İslam dövlətləridir. Türk-İslam birliyi, deməli, arealında Azərbaycan prezidenti Azərbaycan üçün dostluq, ikili münasibətlər, çox tərəfli münasibətlər qurmaqda davam edir. Biz misil Orta Doğunun ən böyük dövlətlərindən biridir. 100 milyonun üzərində Türkiyədən də çox əhalisi var və strateji yeri, ərazisi, qədim tarixi, indiki proseslərə, Afrika qitəsinə təsir etmə rıçaqları, imkanları baxımından, İslam dünyasındakı rolu baxımından çox əhəmiyyətlidir Azərbaycan üçün. 7 sənəd imzalamışıq. Daha da yaxınlaşmışıq. Onsuz da qoşulmama hərəkatında yaxından əməkdaşlıq edirdik. Onsuz da BMT çərçivəsində hər zaman sinxron münasibətlərimiz olub. Heç zaman onlardan biz tərs münasibət görməmişik. Eyni zamanda Cənab Prezident çıxışında da qeyd edib. Misir COP27-nin ev sahibidir. Biz həm də onun təcrübəsini öyrənməyə və eyni zamanda o regionun ən
Orta Doğunun ən böyük dövlətini, başçısını biz öz ölkəmizə COP29-a dəvət etməyə deməli bir addım atdıq və ən əsası Azərbaycanın əsas gündəmini orada da o platformada, Ərəb platformasında, Ərəb xəbər məkanında da söylədik ki, bizim gündəmimizdə nə var. Fəzail bəy, istəyərdim ki, James O'Brien'in səfəri ilə bağlı bəzi detalları sizinlə də danışaq. Elə Rauf bəy də az öncə dedi ki, biz çərçivə sazişi imzalayacağıq müəyyən müddətə, yəni ən azından ümid bundan ibarətdir. Çərçivə sazişi deyilir, amma hələ ki biz çərçivə sazişi dedikdə tam olaraq nə nəzərdə tutulur, bununla bağlı aydın bir mənzərəyə sahib deyilik. Çərçivə sazişi imzalanacaqsa, burada hansı detallar yer alacaq? Yəni belə deyək də, həllini tapmayan məsələlər hansı formada həmin sənəddə həllini tapmış kimi olacaq? Mən başqalarından fərqli olaraq Ermənistanla Azərbaycan arasında istər çərçivə sazişini, istərsə də sülh sazişinin bağlanmasına o qədər nikbin yararmı? Yəni deyirsiniz, COP29-a qədər olmayacaq? Mən nikbin yararmı. Bu mənim seçimimdir, mənim şəxsi fikrimdir və uzun illərdən bəri Ermənistan-Azərbaycan münasibətlərinin xarakteristikasını, mahiyyətini, onun təsnifatını göz önünə gətirəndə görürsən ki, bu etnos sadəcə olaraq sözün üzərində dayanan və Azərbaycana qarşı ərazi iddialarının əl çəkməyən, Azərbaycanın türkün düşməni olaraq özünü ifadə edən bir libasdan çıxmayıb. Bəs bu ümid bizdə hardan yaranıb, Fəzail bəy ki, COP29-a qədər sərziş imzalanan Rauf bəydə də o ümiddən var. Deyirik. İndi baxın, görün, siz görkən bizim azad ediləndə bunlar nə haşivən saldılar, bu Baqrat başladı, keçiş oradan alan insanlar yığdı, gətirdi İravana. Nəticə dəyişmədi amma. İravandan, gəlir bura İravandan Elçimədzinə, üç ilçiyə, oradan artıq başqa yerə, bütün Zəngəzurda getmək arzusundadır və s. var. Əslində, mən belə düşünürəm ki, bu... İyunun 9-unda da böyük bir yenə... Mənə belə gəlir ki, bu Paşinyanla Baqratın, Keşin bircə layihəsidir. Onlar eynəli oynayırlar. Eyni məqsəd oynayırlar ki, sülh sazişi bağlanmasın, Ermənistanla Azərbaycan üçün münasibətlərdə Azərbaycanın bugünkü qarşıya qoyduğu vəzifələr yerini yetirilməsin və bir möcüzəli gün gəlsin ki, onlar itirdiklərini qazana bilsinlər. Fəzail bəy, bu aksiyaya rəğmən axı nəticəni Azərbaycan əldə etdi. Yəni bir tərəfdə Ermənistan daxilində etiraz aksiyası keçirilirdi, digər tərəfdə Kiransda biz gərginlik görürdük, amma nəticədə Qazaxın dörd kəndi qayıtdı Azərbaycan. Qazaxın dörd kəndi Paqrana qədər oldu, yəni bu hərəkətə qədər oldu. Hərəkət də bu səbəbdən başqaldı. Yox, onu demək istəyirəm ki, dörd kənd özümüzün çolu ola. Biz onu geri alalım. Hətta Paşinyan üç dəfə getdi ora. Başa saldı ki, bu torbaqlar həqiqətən Azərbaycandır. Onlar da verirlər ki, bu 1991-ci ildə, hətta elə hadisələr 90-cı ildə işğal olunan torbaqlardır. Özləri də bilə-bilə bu torbaqlardan çıxmaq istəmirlər. Çünki bu torbaqlardan çıxmamaq ənənəsi onların genetik koduna sökənir. 200 ildən bəri bizim tarixi torpaqlarımıza belə bir saxta dövlət yaradılıb. Zaman-zaman torpaqlarımız alınaraq verilib Ermənistana. İndi bir də tarixə varmaq istəmirəm, ancaq yeri düşünən demək istəyirəm ki, hər kəs bilsin ki, axı bu Paşinyan kimdir? Bu niyə bu sülh kimidir? Paşinyan, Ermənistanın baş naziri. Həmin Paşinyandır ki, Cinara xanım. Bu cıdır düzündə yallı gedirdi. Bu Paşinyan, həmin Paşinyandır ki, Xan kəndində Qarabağ Ermənistandır nöqtə deyirdi. Bu, həmin Paşinyandır ki, onların yübreylərini, dırnaq arası yübreylərini təbrik edirdi. Bu, həmin Paşinyandır ki, hakimiyyətdə olduğu dövrdə Dağlıq Qarabağ saxta dövlətinin dövlətinə öz büdcəsindən pul ayırırdı. İndi nə edək, Fəzail bəy? İndi belə edək. Deyək, erməni inanma. Əssalam, inanma. Onun dedikləri inanmaq lazım deyil. Mən onların səsini yaşamış insanım, Cinara xanım. Onlar saxta insanlardırlar. Onların sözü ilə əməli birini tutmur. Bir nəfər olanda sənin qarşında qul kimi baş əyib qulluğunda dururlar. 10 nəfər olanda canavara, çaqqala dönürlər. Səni darmadağın öldürmək istəyirlər. Bu cür millətlər, bu cür xalqlar olurlar. İndi bu vəziyyətdə artıq proses gedir. Cənab prezident bütün platformalarda artıq Ermənistan, bizdən daha çox Ermənistana lazım olan
sülh məsələsi ilə bağlı dayanmadan, durmadan addımlar atır, fikirlər söylüyür, bəyanətlər verir. Bunun ətrafında dünyada ictimaiyyəyi formalaşdırır. Bu sülh sazişinin bağlanması ilə bağlı bir mühit yarananda, kiçik bir belə ümid yarananda başlayırlar başqa bir hərəkət etməyə. İndi bu dörd kənddən sonra bizə ümid yaranmışdı ki, o bir dörd kəndimizdə alına bilər, verilə bilər, ala bilərik diplomatik yolla, siyasi yolla. Əslində demək istəyərdim ki, ölkə prezidentindən böyük uğurudur, oralardan biridir ki, biz dörd kəndi diplomatik siyasi yollarla ala bildik. İndi davamı gəlmir. Əksinə, Baqrat oradan başlayıb ki, bu proses dayansın. Bu tərəfdən Baqrat artıq başqa formada hərəkət edir ki, Paşinyan əsas versin ki, indiki halda sülh sazişini bağlamaq olmaz. Niyə görə? Ölkə prezidenti də, tarix həqiqətlər də deyir ki, düzdür ki, Rahat bəyin də dediyi kimi onların konstitusiya aktında müstəqillik, deməli, müstəqilliklə bağlı konstitusiya aktında Azərbaycana ərazi iddiaları var. Eyni zamanda digər hüquqi normativ sənədlər də var. Aynı gəlir. 6 vilayətinə. 6 vilayətə var. Onun gerbində Ağrı Dağın şəkli var. Ağrı Dağın əksi var. Dəyişəcəklərini deyirlər konstitusiyada. Yox, hərə deyirlər. Ola sizə inandınız olurlar deyirlər. Vaxt alırlar deyirsiniz. Heç vaxtlı olurlar, sadəcə olur. İndi mən gələcəm oraya ki, inandırmağa çalışacağam. Həqiqət tamam başqa cürdür. İnandırmağa çalışacağam. İndi gəlirlər, artıq Paşinyanla çeşik eyni rol oynayırlar, müxtəlif deməli sifətdə. Onların Azərbaycanla hər hansı sülh sazişi bağlamaq, torpaqları geri almaq, geri vermək deyim ki, həvəsləri yoxdur. Niyə? Ölkə prezidenti dedi ki, sülh sazişi bağlanana qədər konstitusiyada Azərbaycana ərazi iddiaları dəyişilməlidir. Tamamilə məntiqidir. Bugün Nikol gedir, imza atır. 5 il sonra Nikol getdi. Gəldi yerinə Aşot. Aşot müqaviləni zirr atır. Deyir, bu Ermənistanın konstitusiyasının müvafiq maddələrinə ziddir. Eyni zamanda digər hüquq, siyasi, normativ haqlara ziddir. Paşinyan çəkir, istintaqa hətta onu vətən xani edirlər. Yəni, ilk növbədə sülh sazişinin bağlanması üçün, Azərbaycanın ərazi iddialarının yoxluğu üçün konstitusiyada bir mənalı şəkildə dəyişiklik olmalıdır. Bu olmadan heç bir sülh sazişindən söhbət gedə bilməz. Heç bir sərsəri sazişindən söhbət belə gedə bilməz. İndi onlar qorxurlar ki, Rahat Bəyə dedi ki, bəli, bugün Azərbaycan həqiqətən cümhuriyyətin varisidir bütün mənalarda. Atributlarla, bütün ənənləri ilə, dövlətçiliyi ilə biz 18-20-ci illərin dövlətçiliyini Demokratik Respublikanın davamçılarıyıq. Doğrudur. Yaxşı, biz necə olur ki, bayrağımızı qəbul etmişik, yerimizi qəbul etmişik, himnimizi qəbul etmişik, parlamentin yübreyini keçirdirik, arayan naziklərin yübreyini keçirdirik. Və nətər olur ki, əsas şey ərazidə biz varis ola bilmərik. Niyə? Bunu kim deyir? Biz varisik. Həmin torpaqlar Azərbaycan torpaqlarıdır. Bunun üçün tarix bunu deyir. Hətta 1918-ci ildə, mən çox qısa çalışacağım deyəm, 1918-ci ildə, may ayın 29-unda Ermənistanın, Gürcüstanın, Azərbaycanın o zamanki müstəqillik deməli elan edənlərin, müstəqil yaradanların nümayəndələri Tbilisdə görüşəndə Azərbaycan öz tərəfindən Ermənistanın 9000 kvadrat kilometrdə ərazisində dövlətin yaradılmasını can başla qəbul edib. Halbuki buna baxmayaraq Osmanlı İmperiyasının o zaman baş naziri olan Tələt Paşa, müdafiə naziri olan Ənvər Paşa tamamilə bunun əleyinə gedib. Gürcüləri inandırıblar. Deyiblər ki, Qafqazda iki dənə dövlət olmalıdır. Bir Gürcüstan, bir də Azərbaycan. Ermənistan olmalı deyil. Gürcülər rahatsızlanıblar. Azərbaycanlılar rahatsızlanıblar. Yox, onlar bizim qardaşımızdır. Biz dövləti yaradaq, onlar da yaradsın. Yəni, o vaxtdan inanmışıq onlara. Bəli, o vaxtdan elə inanana da gedirik. Və Azərbaycanın digər ərazilərinə də bunlar iddialarını nə çəkirlər? Bu, cin tilimin danışığıdır. Burada müqavilə yoxdur. Heç bir şeydə imza atmayıblar. Batı müqaviləsi.
iyun ayının 8-də qəbul edibdir. O Batı müqaviləsi də güya üç respublikanın bir-birini tanıması gibi bir şeydir. Onda kifayət qədər hüquqi əsasları yoxdur. Yəni Ermənistan saxta və qurama bir dövlət kimi bugün gözümüzün önündədir. Bu özü niyə belə aparır axı? Niyə belə aparır? Ona görə ki, Orbraylar, Makronlar, başqaları bunlarla bərabərdirlər. Ona görə mən düşünürəm ki, Sinara xanım, bu dövlət səviyyəsində təbii ki, başqa bir mövqe var. Bizim səviyyələrimizdə başqa münasibətlər var. Ancaq düşünürəm ki, bununla bağlı Azərbaycanın təşəbbüsü ilə beynəlxalq səviyyəli bir konferans keçirilməlidir Azərbaycanda. Amerikadan, digər ölkələrdən də alimlər gəlməlidir. Onlara sübut eləməlidir ki, o tarixi torpaqlar bizimkidir. Ən azı, Çınar xanım, qutarıram, ən azı, biz o yerləri mübahisələndirməliyik. Mübahisə predmetini çevirməliyik. Tarixi şərait gələndə o torpaqlarımızı özümüzə qovuşdurmalıyıq. Və qoy Ermənistan sülh haqqında düşünsün. Biz sülhdən biraz az danışaq. Lütfən. Fəzail bəy tamamilə fərqli mövqedədir, Rauf bəy. Siz dediniz ki, biz xüsusilə də ümid edirik ki, sülh müqaviləsi ən azından çərçivə sazişi imzalanacaq. Fəzail bəy isə deyir ki, bizim sülhdən danışan zamanımız deyil, biz Xalq Cümhuriyyətinin varisiyik. Bu səbəbdən də 9000 kvadrat kilometr ərazisi olan Ermənistanın hazırda ərazilərinin bu qədər böyüdülməsinə də müsbət yanaşmamalıyıq. Çənə xanım, həm də 9000 kvadrat kilometrin də heç bir beynəlxalq və hüquqi əsasları yoxdur. Gentlemen danışığı ilə o torpaqlar verilib Ermənistana. Bunların hamısından razıyam. Fəzail bəyin erməni millətindən olan heç kimsəyə inanmama deməli, uyarısından məsləhətindən də razıyam. Doğrudan da belədir. Amma məsələ onda deyir ki, bu ermənilər nə istəyir? Məsələ ondadır ki, biz nə istəyirik? Biz onları öz başına buraxsaq və öz başına qoysaq, əlbəttə ki, onlar razılaşmayacaqlar. Əlbəttə ki, onlar etməyəcək. Necə ki, etmədilər. 30 il ərzində sülh yolu ilə biz müəyyən rayonların qaytarılması, mərhələli həll yolları, Qarabağdakı ermənilər yaşayan ərazilərə ən yüksək deməli, müstəqillik dövlətə yaxın bir. Deməli, status verilməsi hamısını təklif eləmişdik. Bunlar razılaşmadılar. Haqlıdır müəllimim. Haqlıdır. Biz nə elədik? Dəmir yumruqla vurduq başlarına, ordusunu dağıtdı, torpaqlarımızı aldıq. Və ikinci aşamada bir günlük müharibə 44 plus 1 də oldu. Qarabağın yerdə qalan erməni əhalisi yaşayan hissəsini də həll etdik. Və o zamandan 44 günlük müharibə bitən gündən etibar elə Ermənistanın daxili siyasətinin ən mühüm amili dəmir yumruqdur. Baqrat deyil, Paşinyan deyil. Paşinyan haqlıdır tamamilə. Qarabağ Ermənistandır, nöqtə deyən adamdır. Paşinyan Qarabağda, Şuşada yallı gedən adamdır. Bizim nə qədər ictimai rəyli hamı hayküy salmışdı. Vur, komandir, vur, niyə vurmursan, Şuşada getdi, oranı murdarladı və s. 20-ci ilin əvvəlləri may ayıdır. Yəni, onu öz başına qoysan, belə eləyək. Amma indi məcburiyyətlər var. O məcburiyyətlər Paşinyanı o həddə gətirib çatdırıb ki, Ermənistan dövlətinin tövb indiki halda ona görə həşir salır. 29.74 kvadrat kilometrdə qalmasını istəyirsinizsə, bir elektrogitarla kimi bir xəritəni də götürüb düşüb ortaya, o erməninin gözünə soxur, bunun gözünə soxur ki, bax, bunu da alacaqlar. Əlimizdən alacaqlar bunu da. Əgər olmasa, elə mən də bayaq onu deyirəm ki, Əgər Olbraylar, paytaxtlar, Vaşinqton, Paris paytaxtları erməniləri qızışdırıb regionda revanşist bir hərəkata yönətsələr, o da olmayacaq. Azərbaycan dövləti Fəzail müəllim dediyi senari əsasında hərəkətə keçəcək. Hələ ki, o senariyə biz düyməni basmamışıq, çünki biz BMT nizamnaməsi çərçivəsindən indiki şərtlərdə çıxa bilmirik. Sülh müqaviləsindən sonra o düyməni basa biləcəyik biz, sual olur. O gələcəyin işidir artıq. Yəni, fikir verirsiniz ki, biz hətta 44 günlük müharibədə hərbi üstünlüyümüzə baxmayaraq, psixoloji, mənəvi üstünlüyümüzə baxmayaraq, 14 erməni qalmışdı xan kəndinə, biz oraya girmədik. Çünki cənab prezidentin özünün dediyi kimi, mən nəyi, nə zaman, necə etməyi bilirəm. Ona güvəndik, inandıq, ordu belə özünü irəliyə atırdı ki, necə gəlmişik biz xan kəndini, niyə girməyək ki? Amma sonradan bəlli oldu ki, biz həmin anda,
həmin zaman Xankəndinə girsəydik, beynəlxalq mühitin, aləmin, ermənilərin arxasındakı o deməli, səlibçi paytaxtların reaksiyası tamam başqa olar. Onu gözlədi 23-cü ilə qədər, o da həzm oldu. Bu da həmin məsələ. Fikir verdinizsə, Qazağın və Naxçıvanın kəndlərinin qaytarılması da iki mərhələli oldu. Birinci mərhələdə eksklav olmayan kəndlər qayıtdı, heç bir problemsiz. İndi ikinci mərhələdə baş kəndi bəhanəsini bizim qarşımıza atmamaq üçün biz bu iki mərhələli etdik. İkinci mərhələdə də biz onlara dərsini verəcəyik və o torpaqların bir qarış torpağımızdan belə imtina etməyəcəyik. İndiki mərhələdə bizim BMT nizamnaməsi ilə tanınmış çox təəssüf ki, və bizim torpaqlarda qurulmuş çox təəssüf ki, Ermənistan adlı bir dövlətin üzərinə hər hansı bir hücuma keçmək, Cəngəzura girmək və başqa lüksumuz yoxdur. Buna da çox təəssüf ki. O baxımdan da biz indi nə etməliyik, onu deyirəm. Bizim gündəmimizdə məsələ, bizim əsas məsələ sözlə bağlı. Yəni, Ermənistanı hər hansı bir müqavilə imza atmağa vadar etmək. Sonra Fəzai müəllim deyən senari olmasın deyə ki, Aşot cıra bilməsin deyə onu ratifikasiya etdirmək, dövlətin sənədi, yükümlülüyünə və yurisdiksiyasına tabi etdirmək ki, bunu sən imzaladın ayrı, dövlət olaraq. Hayır, hayır, sülh sahibi bizə nə deyir? O baxımdan. Bir sülh sahibi bizə nə deyir? Nə verəcək bizə? O baxımdan. Fəzai müəllim, əsas sual olur ki, sülh sahibi bizə nə verəcək? Sülh sahibi Azərbaycana COP29-u ermənilərlə bərabər keçirmək, dünyaya sülh mesajlarını vermək, Ermənistanla münasibətləri normal olduğunu, əməkdaşlığın, böyük qaydışın təminini, eyni zamanda da bizim axı, bax, deməli, Ermənistanın Xarici İşlər Naziri komissiyada bir ifadə işlətdi ki, xalqların qayıdış haqqı var. Bu bizim üçün də açardı. Qayıdış haqqını istifadə edək Qərbi Azərbaycanın sülh danışıqlar yolu ilə və eyni zamanda yumşaq güc vasitəsi ilə Ermənistana qayıdışını təmin etmək və bunların heç biri olmasa, təbii ki, siz dedikləriniz olmasa, başqaları olmasa, təbii ki, başqa variantları biz həyata keçirəcəyik. Sülh sazişi olmasın deyə 23-cü ilin 19-20 sentyabrına qədər mən də Alovlu tərəfdarı idim ki, aman imzalanmasın. Dediniz, Xankəndi bizim olsun, tamamilə qaytarılsın, daha sonra sülh müqaviləsi o mən çox Alovlu şəkildə sizin studiyadan dəfələrlə deymişəm ki, nə üçün lazımdır bizə? Bax, ama eyni, bundan sonra lazımdır. Müəllimimin sualını mən qabaq qarşıdakı oponentə vermişəm ki, bu dəqiqə sülh müqaviləsi imzalansa, o bizi bağlayacaq və biz Xankəndini, Başq Əsgəranı, Ağdərəni, Xocalını istəsək belə hərbi güclə ala bilməyəcək o müqaviləni pozmuş olacaq. Status quo-nu pozmuş olacaq və bizə beynəlxalq hər hansı bir sanksiya gəlir. İndi isə o problemimiz yoxdur ki, biz hər şeyi həll etdik, yumşaq gücü yaratmışıq artıq, mexanizm var. Paşinyan da orada onu həyata keçirməyə məcburdur. Ermənistanın iç məsələləri ki var, Baqrat, Qalstanyan və digərləri, mən hesab etmirəm, bu rol bölgüsüdür. Əvvəllər bu rol bölgüsünü Paşinyan Qarabağda paslaşaraq aparır. İndi isə bu rol bölgüsü deyil. Bir-birinlə mahiyyətcə, ideoloji olaraq və bağlı paytaxtlar olaraq, mərkəzləşdirmə ideologiyası da fərqlidir, paytaxtlar da fərqlidir. Fərqli qüvvələrdir. Erməni kilsəsi, Rus və Baqrat, Rusiya yönümlü qüvvələr tərəfindən idarə olunur, Paşinyan və onun komandası isə qərb yönümlü. O kilisə ideologiyası min illik müftiyə Paşinyan tərəfindən darmadağın olunur. Amma Paşinyanın həyata keçirdiyi prosesi anti-Rusiya və qərbin bölgədəki maraqlarına xidmət edən bir konsepsiyadır. Bu baxımdan da rol bölgüsü hesab etmirəm. Baqratın apardığı prosesin ümumi hadisələrə gedişata təsiri olmadan Paşinyanın cəsarətini biraz azaldı. Eyni mahiyyətə xidmət edən, eyni məqsədə xidmət edən, eyni rolu oynayan Nikol var, bir də Baqrat var. Onlar eyni xəttə görürsünüz. Eyni xəttə xidmət edirlər. Onlar Azərbaycanla Baqrat, Azərbaycanla Ermənistanla sərhədlərin dəqiqləşməsinə, sülh sazişinin bağlanmasına əleyhinədir. Bunu bütün bütün Ermənistanın baş naziri Fəzail Bəy real Ermənistandan danışır. Deyir ki, siz tarixi Ermənistana köklənməməlisiniz. Artıq biz Ermənistanın müstəqilliyindən, suverenliyindən danışmalıyıq. Bu səbəbdən Azərbaycanla buna getməliyik. Yəni çıxışları bu istiqamətdədir. Geçsin. Və sonda Azərbaycan haqlı mövqeyi olan və gələcəkdə bağlanmış olan çərçivə sazişinin, sülh sazişinin
əsas hüquqi əsaslarını yaratmaq üçün, gələcəkdə Aşotun o müqaviləni cırmaması üçün birinci növbədə cənab prezidentin də dediyi kimi konstitusiyasını dəyişik aparmalıdır. Niyə 2 ay bundan qabaq deyir ki, konstitusiyaya dəyişik aparmalıdır? Nəyə görə bugün özünün Xarişlər Nazirinin adından, Mirzayan adından deyir ki, Azərbaycan konstitusiyasına dəyişik aparmalıdır? Nəyə görə? Ona görə ki, Azərbaycan deyib ki, konstitusiyaya deyib ki, 18-20-ci illərdəki demokratik cümhuriyyət indiki respublikamız həmin cümhuriyyətin varisidir. Bu da dəyişilməz. Görün nə qədər dəyişəcək konstitusiyanı. Nə qədər absurd dəyişəcək. Konstitusiyanın içində bir şey yoxdur. Bir dənə 13-cü maddədə orada gerbin, himnin təsviri var. Preambula hissəsində. Yox, digər hüquqi sənədlər də var. Preambula hissəsində Türkiyənin 6 vilayətini Şərqi Ermənistan adlandırır. Qərbi Ermənistan. 6 vilayətin içərisində elə bölgələr var ki, Ermənistandan böyükdür. Yəni, özününki elan edib və Osmanlı dövründə 15-ci ildəki soyqırımı orada tövsif edib. Azərbaycanın da deməli, 1991-ci ilin dekabr ayındakı Qarabağdakı ermənilərin və Ermənistan SSR-in parlamentinin bilgə qərarını orada əks etdirib ki, Ermənistanla Qarabağ birləşməli. Bunları dəyişdirsə, bir problem yoxdur. Onların işi elə çox deyil. Bax, istənilən dövlətin daxili və xarici siyasətinin müəyyənləşməsində cəmiyyətin müstəsna rolu var. Siz mənə razısınız? Cəmiyyətin, xalqın. Əlbəttə, cəmiyyətin burada necə istisna edir? Dövlətin hakimiyyəti mənbəyidir, doğrudur. Xalq necədirsə, onun hakimiyyəti də olur. Bugün Ermənistan cəmiyyəti zəhərlənmiş, Türk mənim düşmənim bir deyərin, 7-dən 77-dən edər. Düşüncəni daşıyan insanlardırlar. Fəzan mənim, siz dediklərinizin heç birinə mən etiraz eləmirəm. Mən deyirəm ki, onlar istəməsə də biz məcbur edirik. İndi gəlirəm ona. Bizim senarimizə gedəcək. Mən nəyimə lazım məcbur edəyim onu? Geçin özün dövlətin yardımı. Bəs necə həll edək bu problemi? Mən deyirəm, yəni biz, cənab prezidentin dediyi var. Sizin təkif etdiyiniz format, çarəsizlik çarədir format. Yox, cənab prezidentin dediyi, bugün Misirlə görüşə də, prezidentin görüşünü də söylədi. 2022-ci ilin 24 dekabrında Qərbi Azərbaycanın yadılmasına bağlı bir qrup ziyalılarla görüşü, mən burada var idim. Demiş olduğu sözlər var. Onlara sökənib fəaliyyətimizi qurmalıyıq. Orada prezident kifayət qədər ciddi məqamlar üzərində dayanıb. Çox ciddi. Və orada açıq tekstlə deyib ki, Ermənistanın paytaxtı olan İrəvanda bu dövlətin bütün torpaqları da Azərbaycanın tarixi torpaqlarıdır. Bəli. Deyib bunu. Biz də deyirik, təsdiq edirik. Biz ora qayıtmalıyıq. Təəssüf ki, belədir. Qayıtmalıyıq. Ancaq demirik ki, topla, tüfənglə. Dinc yollarla, hansı bir formada qayıtmalıyıq, həm də bu tarixi prosesin özünün gələcək məntiqindən asılı olacaqdır. Sadəcə olaraq, biz sülh sazişindən xeyli yapışanda, bununla tutanda, bunu geniş miqyasda auditoriya çıxardanda, hətta bəzi ehtiyac olmayan hallarda ekspertlər çıxırlar, bu cür tribunalardan deyirlər ki, bizim Ermənistanda onların torpaqlarına gözümüz yoxdur. Sən bunu niyə deyirsən? Yox, necə yoxdur? Bizim torpaqlardır, klasik torpaq. Ermənistanın torpaqı yoxdur, qardaşım. İndiki mərhələdə COP29-u keçirək. O sözü niyə deyirsən axı? Mən deyirəm. Yox, misal üçün siz demirsiniz. Deyənlə niyə deyir? Sizə sülh müqaviləsi lazımdır deyirsiniz. Sizə sülh müqaviləsi lazımdır. Yox, bizim dövlətimizə lazımdır. Məndən qalsa, ümumiyyətlə, erməni adlı bir topluluqla mən bu planetdə yaşamaram. Nəinki qonşuluqda. Mən, yəni, dövlətimin apardığı elə cənab prezidentin adından siz söylüyürsünüz. Elə mən də onun adından, onun dediklərini iqtibas edərək mən də bunları söylüyürəm. Mən də deyirəm. Onun apardığı siyasətin biz burada sizlə bir yerdə təsvirini, təhlilini, təbliğini edirik. Siz məndən daha humanist görünürsünüz. Yox, mən deyirəm ki, bəlkə siz onların içində yaşamışsınız deyə. Yaşamam, görmüşəm. Yox, biz ikimiz elə bir yerdə bu müəllim idi. Mənim müəllimim olub Fəzal müəllim. Ondan sonra Milli Hərəkətdə bərabər olmuşuq. Gəncə Todan çay kəndi ətrafında döyüşlərin koordinatoru Fəzal müəllimin bir TT tapançası da var. Özü də oradaydı. Hamısı gözümün qabağındadır. Döyüşlərdəydi. Bizim heç zaman Erməniyə münasibətdə fikrimiz dəyişməyib, dəyişməyəcək. Siyasi gerçəkləri politoloq kimi təhlil edir. Yox, bir, belə deyək də, ülkücü, milliyyətçi, bir keçmiş hərəkatçı kimi
Çıxış eləsə, təbii ki, başqa yəni, kökündən... Emosiya yer var mı burada yəni. Əslində, Fəzəli bəy? Mən demək istəyirəm ki, xalqımız arxan olmaz. Xalqımız bu ermənilərin kim olduğunu unutmasın. Onlar genetik olaraq, bunu Sarkisyan da dedi, böyük tribunada, ya Köçəryan dedi ki, biz genetik olaraq yanaşı bir-birinin içərisində yaşaya bilmərik. Bunu Köçəryan Avropa Şurasında dedi, Köçəryan dedi. Etnik dözümsüzlük deyə bir anlayış bu, var, onu Azərbaycana münasibətdə hər zaman ifadə edirlər biz, ki, Azərbaycanlı... bizim kodlarımız, bizim genetikamız uyuşmur. Rahat bək, bizim analarımız heç zaman demir ki, erməni sənin düşmənindir. Ancaq o erməni anası öz uşağının qulağına bəli, cənab prezidentin hər zaman deyir ki, Türk sənin düşmənindir. Türk şüphanın parlament sədrlərinin toplantısında da o ifadələri söylədik ki, ya, yaranışdan, doğuşdan erməni xalqı öz çocuklarını anti-Türk böyüdür. Bizim etnosa münasibətdə onu söylədi, bəli. Sən bununla necə yanaşa bilərsən? Sən bununla necə sülh sazişi bağlaya bilərsən? Sülh sazişi bağlayacaq, necə ki 18-20-ci illərdə bağladı, ancaq Zəngəzurlu 150 kəndi yerlə yetinədi. Buradan qalxan kimi gedirik döyüşməyə. Onlarla bərabər, yox. Yəni demək istəyirəm, mən nəyi demək istəyirəm? Dövlətimizin maraqlarını ki, status quo-nu tamamlamalıdır. Mənim gümanım nədir? Mənim gümanım nədir? Ermənistan, hətta 18-20-ci illərdə Wilson tərəfindən, Paris Sülh Konferansı tərəfindən tanınmayan bir saxta ölkədir. Orada iki ölkə tanınıb. Azərbaycan, Gürcüstan. 1920-ci ilin yanvarın 11-də. Ermənistan tanınmayıb. Ermənistan tanınmayıb. Ermənistan demokratik cumhuriyyətli dünya tanınmayıb. Bir dənə Türkiyədən başqa. Bizimkilərdə centilmen mesajına ya biz səni tanıyırsan da bizi tanıyırsan. Tanınmayıb. Sovet hakimiyyət dövründə o Rusiya belə bir imperiyanı, belə bir dövləti yarattı. Niyyət dağcın idi ki, bir platsar məldə için NATO üzvü olan güclü Türkiyə qarşı yanlış şəkdə özünün ekspansiv siyasətini hədə keçirmək üçün onun istifadə eləsin. Bu Azərbaycan Ermənistanın qurulması fragmenti yalnız Sovet ölkəsinə aiddir. Çar Rusiyası 9000, dövründən onu gətirdilər, bəli. Sovet Rusiyası isə o dövləti yaratdı. 9000 kvadrat kilometri elədi 29000 kvadrat kilometri. 29-10-7 bəli. 10-7-də sonradan çıxdı. Deməli, lab 30 min kvadrat kilometrə yaxın. 30 min etməyin, Fəzəl bəy. Valla belə gedir şeylə olar, onu deyəcəklər. Belə mesajəcək. 74. 29.7 min kvadrat kilometr ərazi hazırda Ermənistan ərazi hesab olunur. Saxtı Ermənistan. Bugün Rusiya ilə Ermənistan arasındakı münasibətlər bəllidir. Bu, saxta dövləti geopolitik layihə kimi yaradan, o Rusiya əlini oradan çəkəndən sonra Rahat bəy, o dövlət qalmayacaq. O dövlət buxarlanıb gedəcək. Kəş ki. O buxarlanır. Getmə prezidensiyası biz gözləməliyik. İndi deyək ki, sülh sazişini aparaq, danışlar aparaq, onları çarşıq yola gətirək. Biz indi o mərhələdəyik. Və s. ki, gəlin, baxaq, görək. Yaponiya ilə Əxtinizə sığınaq bir abzas demək istəyirəm. 23-cü ilin sentyabrından sonra biz özümüzün 20-ci də yaratdığımız status quo-nu bir deməli, müharibə fragmenti ilə özümüz pozduq, yeni bir status quo yaratmış olduq. Dünya paytaxtları bunu qəbul etmirdi. COP29 o status quo-nun tacıdır. Bizim yaratdığımız yeni gerçəkliyi qəbul edirlər. Gəlirlər, iştirak edirlər və s. Burada da müəyyən şərtlər var. O şərtləri James O'Brien niyə gəlir Ermənistana? Niyə danışıqlar gedir? Niyə? Hər kəs istəyir ki, o prosesə müdaxilə eləsin. Azərbaycan ona yol verməmək üçün yeni bir status quo-nun yaranmasını istəmir. Ki, hər yeni gerçəklik yeni risk demək. Yenidən kimlərinsə müdaxiləsi demək. O baxımdan biz bu prosesin, bu mərhələsini COP29-a qədər bir şeylə mən əminəm ki, olacaq. Mənim düşüncələrim... Təşkilat sazişi olacaq. Əgər bunlar çatdırıb referendumu sentyabr, oktyabr filan bunlar vaxta eləsələr, saziş da ola bilər. Amma bir sənət imzalanacaq, verməli nümayəndə heyətidir. Mən istəyərdim ki, Paşinyan özü gəlsin, görsün buraları da. Biz bu mərhələni, bu COP29 mərhələsini, yəni bizim heç bir sanksiya olmadan, heç bir gərginlik olmadan, Azərbaycana qarşı səlifçilərin heç bir zədəsi olmadan atlada bildik.
biz bu mərhələ Azərbaycan diplomatiyasının böyük məharətidir. Üstəlik də biz ermənilərin özünün razılığı ilə 23-cü ilin 7 dekabrında Qazaqda o kəndin adı nədir? Kiraz kəndində. Orada razılaşdırdıq, aldıq Ermənistan geri çəkildi. Bolqaristan geri çəkildi, Azərbaycan COP 29-u aldı. Yox, Ərad bəy, birinci xayk edirəm yəni, ki... Yəni, belə bir böyük, möhtəşəm bir diplomatik mübarizəniz indi sizin təklif etdiyiniz senaris xeym üzrə dəyişdirsək ki, gedək, hücum eləyək, torpaqlarından gözə bilmirik, yanaşıyamırıq, qıraq çata, olmur belə ki. Yox, yox, elə demirəm, xayk edirəm, mən danışmamı o nəticəni çıxarmayın. Diplomatiya var, siyasiyyət var, bu proses gedir. Mənim xayk edirəm, ibarətdir ki, ondan ibarətdir ki, bu cür Proton ora çıxanda biz daha çox fəaliyyətimizi Azərbaycan xalqının bu gününə və gələcəyinə, daha doğrusu strateji hədəflərinə doğru fikirlərimizi ifadə edəcək. Daha çox köylənməyək ki, bu Ermənistan niyə sülh bağlamır, niyə o sülhə getmir, biz sülhünün sülh sazişi ilə bağlı bu danışlar geçsin. Aydın məsələdir ki, COP29-da Ermənistanın belə kaprizindən asıl deyil. O sülh sazişi olsa da, sərsəl sazişi olsa da, olmasa da COP29 gedəcək. Sadəcə olaraq dünya da görür ki, Azərbaycan dövləti prezidentlik səviyyəsində sülh sazişinin və ya sərsəl sazişinin bağlanması üçün nə mümkündürsə edir. Etməyən Ermənistandır. Fəzal bəy, daha çox səs-küy yaratmaq baxımından, yəni COP29-u Azərbaycan ev sahibliyi edir. Bu çərçivədə sülh sazişinin, ən azından çərçivə sazişinin imzalanması ölkə üçün də xüsusi səs-küy doğuran bir məqam ola bilər deyilir. Yəni bu zaman sizin də dediyiniz riskləri nəzərə alsaq bunu göz ardı eləyə bilərikmi? Sırf COP29-a köklənən sülh müqaviləsi ilə bağlı danışmayaq deyə bilərik. Yox, danışaq, yəni ölkə prezident səviyyəsində danışaq. Biz bu cür müzakirələrdə daha çox köhlənməyək ki, sülh sazişi Azərbaycanın çox vacibdir. Vacib deyil. Mən deyirəm, vacib deyil. Ermənistana daha çox vacib nəinki bizə. Dünya görür ki, Azərbaycan məhz regionda sülhün arxitektoru kimi, təşəbbüsçüarı kimi çıxış edir. Və sülh sazişində bağlamaq üçün regionda da təhlükəsizliklərdən qaldırması ilk növbədə faşizmi məhv eləmək lazım idi. Yəni, 20-ci ilin noyabr qələbəsinə çatmaq lazım idi. Sonra 23-cü ilin sentyabr 19-20-sindəki antiterror əməliyyatını həyata keçirmək lazım idi. Bunsuz sülh sazişini, sülh müqaviləsini və regionda təhlükəsizlik təmin etmək mümkün deyildi. Azərbaycan onu etdi, indi gəlib sonuncu mərhələyə. Sonuncu mərhələdə də Ermənistan ən müxtəlif şəkildə sülh sazişini bağlamaqdan yayınır. Bunu görürük. Çox yaxşı olardı ki, mən düşünürəm, çox yaxşı olardı ki, ən azı çərçivə sazişi imzalansın. COP29 da geçsin. Bundan sonra dayanaq. Dörd öz işlərimizlə məşğuluq. Gücləndirək gözümüzü. İndi mən sual verirəm. Hindistan, Yunanistan, Fransa, Belçika, Amerika ilə danışığa gedir. Hər bir nazir bir ölkədən çıxıb öbürsünə gedir. Sən bu silahlar hara yığırsan? Rusiya qarşı, ya İrana qarşı, ya Gürcistana qarşı, Azərbaycana qarşı. Niyə silahlanırsan? Nədir niyyətin? Nədir məqsədin? Deməli, Azərbaycana qarşı bunlar hələ də özlərinin düşüncələrində yaşatdıqları revanşizmi, həmin torpaqları yenidən işğal etmək niyyətindədirlər. Bunu xalqımız bilsin, arxain olmasın. Nə qədər erməni bu bölgədə yaşayır, bu bölgədə yaşayan ermənilərin bizə qarşı ərazi iddiaları bitməyəcək. Bunu qəbul etmək lazım. Biz onun içində yaşamışıq, görmüşük. Rayon mərkəzinə gedə bilmirdik, oxuduğumuz məktəbə gedə bilmirdik. Bizi türk deyib, tökülür də üstümüzə qara quzğun kimi. Hələ Sovet hakimiyyətinin o cins vaxtında. İndi də ən müxtəlif şəkildə, müxtəlif manevrlərlə zamanların gözləyirlər, öz zamanlarını gözləyirlər ki, bunların zamanı gələcək və s. Heç olmasa buna qədər bunlar bu sürətlə silahlanmada bulunmasaydı, sürətlə silahlanmaya getməsəydilər, düşünərək doğrunda bunlar sirki cəmiyyətdə hər hansı bir sakitlik olsun, bölgədə sülh sazişi sülh olsun, Ermənistan-Azərbaycan münasibətləri normallaşsın, sülh sazişi bağlansın və s.
Bunlar bunu deyirlər, başqa deyirlər. Bunu deyirlər, başqa deyirlər. Ona görə də mən bir mənalı şəkildə imkan olmadı. Dünən parlamentdə çıxış eləyəm ki, biz bundan sonra da müdafiə və milli təhlükəsizlik xərclərimizi daha da artırmalıyıq. Onsuz da kifayət qədər çoxdur. Daha da artırmalıyıq, Cinar xanım, daha da artırmalıyıq. Təhlükə bir... gözləyirsiniz yəni siz eləyirsiniz. Bəli, hər şeyə gözləyirsiniz. Çünki birinci, Rusiyada hansı hadisələr gedir, Rusiya, Ukrayna müharibəsini bilmir yələ. Bilmir nə olacaq. İndi Ukrayna artıq ikinci bir, yox, üçüncü bir nəfəs almaqdadır. Çox öldürücü silahları alır. Nədən olacaq? Rusiyanın talihi nə olacaq? Rusiyada baş verir, baş vermiş onun hadisələr Azərbaycan necə təsir edəcək? Hizbullah ilə İsrail müharibə aparır. Biz düşünürük ki, Hizbullah ilə qutaracaq. Mən düşünmürəm. Həmasla. Həmasla qutarmayacaq. Həmasla qutarıb... Hizbullah cəlb olunub. Yox, Hizbullah adı cəlb olunubdur. Bundan sonra sıra da odur. Sıra da odur. Livan ərazisindən biz atılımını görürüz. Ondan sonra da Çinərə xanım. Sıçrama təhlükəsi. Sıçrama var. İrana da sıçraya bilər bu. İrana sıçrasa biz də sıçrayıq. Biz bunlarla hazır olmalıyıq. Hələ Ermənistan kimi bir balaca dövlətdir. Mən də... Bunlarla hazır olmalıyıq. Ona görə də, əgər bunlar baş verirsə, elə bir vəziyyətə belə gələ bilər ki, Azərbaycan məcbur olub özünün təhlükəsizliyini, milli dövlətçiliyini qorumaq üçün digər addımlar ata bilər. O imkandan istifadə edib, özünün tarixi torpaqları üzərində özünün, necə deyirlər, iradəsini reallaşdıra bilər. Əgər tarix onu bizim qarşımıza qoyursa, biz deyəcək ki, bu axışı biz eləyə bilmərik, onu istifadə edib, ona uyğun olan addımlar atmalıyıq. Bunun üçün biz daha ciddi şəkildə dövlətçiliyimizin güclənməsinə, onun immunitetinin güclənməsinə, dövlətimizlə xalqın birliyinin, həmrəyliyinin güclənməsinə, Cənab Prezidentin ətrafında bütün siyasi mövqeyinin asılı olmayaraq, Azərbaycanın milli maraqları üçün hər birimizin sıx şəkildə birləşməsinə və çox ciddi ehtiyac var. Bütün bu müzakirələrdə də bizim ana xəttimiz olmalıdır. Mən ona demək istəyirəm. Qaldı ki, bugün mən dərhal müharibə getməyin tərəfdarı deyiləm təbii ki. Ən azı COP29 Qurana qədər. Rauf bəy, Fəzail bəy belə hesab edir ki, bir çərçivə sazişi imzalaya bilərik COP29-a qədər, amma daha sonra dayanaq deyir. Yəni, mövqələrdəki fərq biraz ondan ibarətdir ki, siz sülh sazişinin tərəfdarı kimi çıxış edirsiniz. Fəzəl bəy isə deyir ki, çərçivə sazişi imzalayaq, daha sonra dayanaq. Və S&P Global Rating şirkəti də açıqlama verib, deyib ki, COP29-a qədər belə bir müqavilə həqiqətən də imzalana bilər. Artıq Global Rating agentlikləri də bunun üzərində dayanırlar ki, COP29-a qədər belə bir sülh sazişi imzalana bilər. Danışdıqlarımızdan ümumi nəticə çıxarsaq, əslində çərçivə sazişindən sonra dayanmağımız nə qədər real görünür? Təzyiqlər artar mı? Biz dayana bilmərik, çünki Fəzail müəllimin bu regional deməli, situasiyalarla bağlı qısa özətlər çox önəmlidir. Doğrudan da yanı başımızda, sağ və solumuzda iki dövlətin talihi necə olacaq bəlli deyil. Rusiya və İranın və İran üzərindən regiona müharibə sıçrama ehtimalları var. O birisi qonşumuz Rusiya zaten müharibənin içərisindədir. Bu baxımdan da bizim üçün Ermənistan çox önəmli hədəfdir. Həm də ona görə ki, Ermənistan bizim üçün Türk dünyasına, bizim ana vətənin böyük parçası olan Naxçıvana kommunikasiya deməkdir. Yol deməkdir, Turan dəhlizi deməkdir. Bu baxımdan da biz Ermənistanla normallaşma, tək qalma diplomatik planda bunu həyata keçirməliyik. Zəngəzur dəhlizi ilə bağlı məsələləri, nüansları hər hansı şəkildə həll etməliyik və Ermənistanla Türkiyənin normallaşmasını, gediş-gəlişi həll etməliyik. Mən bunu dəfələrlə demişəm. Ermənistanın deməli, müəyyən nəzarətə götürülməsinin bir neçə yolu var. Onlardan biri də sərmayənin oraya girməsidir. İş adamlarının oraya girməsidir. Çox zəif, çox zəif bir bazardır. Çox zəif ekonomisi var. Və futbol kluplarından tutmuş, digərlərinə qədər. Necə ki, Batumidə olan kimi. Bütün sərmayə Türk sərmayəsi olmalıdır, sahibkar Türk olmalıdır, Azərbaycan sərmayəsi Türkiyə iş adamları vasitəsilə oraya daxil olmalıdır, İravanın küçə-küçə, hər camica, hər yerini almalıyıq və ermənilər də bizim üçün işləmək. Kim qalacaqsa onlar da orada işləyə bilərlər. Bir tərəfə Ermənistan iqtisadiyyatını gücləndirir. Yəni, yox, özümüzün iqtisadiyyatımızı gücləndirmiş oluruq. Niyə ki, Ermənistanı? Yəni, biz nə istəyirik bölgədə? Hə, yeni bir çatışma, müharibə istəyiriksə, eyvallah. Mən də elə onun keçmiş hərəkatçı kimi tərəfindəyəm. Amma biz dövlətin apardığı siyasətin
mahiyyətini təqib edib, hansı nöqtəyə getmək istəyədiyini görürüksə, ondan danışaq. Azərbaycan dövləti onu istəyir ki, Azərbaycan-Ermənistanla Türkiyə arasında normallaşma olsun, bunun üçün də şərtlər irəli sürülübdür. Sülh müqaviləsinə dair son sözü də cənab prezident söylədi. Yəni dövlət səviyyəsində bundan danışılmalıdır. Türkpanın deməli, parlament sədirləri ilə söhbətində dedi ki, bizim şərtimiz var. Əgər o şərtlər həyata keçirilməsə, sülh müqaviləsi imzalanmayacaq. O da nədir? Anayasanın dəyişməsidir. Mən Allah sənə kömək olsun. Bayaqdan da mən eyni şey deyim. Belə düz deyirik də. Yəni biz də onu deyirik. Mən fəzam edəm. Biz əslində eyni şeyləri deyirik. Yəni prezidentdən çox bilmirik ki, sadəcə olaraq siz qəbul edin ki, qarşı tərəfdə bir adam da var, hərdən o da danışmalıdır. Mənim zamanım qısıqda olduğu üçün mən sürətlə danışıram, yəqin fikir vermirsiniz. Mən hər dəfə deyirəm ki, o hissələrlə razıyam, amma indiki mərhələdə COP29-a qədər. Eyni sözləri demişdim, müəllimim təhlil nəticəsində yekunda həmin cümləni təkrar etdi ki, COP29-a qədər bir şey imzalayaq. Çünki çox önəmli mərhələdir. COP29 Azərbaycan tarixində və Azərbaycanın apardığı yeni hərb tarixində çox önəmli, mərhələ xarakterli bir nəticədir. Onu biz normal şəkildə bütün paytaxtların burada iştirakını, bütün liderlərin iştirakını təmin etməklə sonra biz 25-ci ilə yolumuzu açıq etməli. Biz çox uğurlu bir diplomatik fəaliyyət aparmaqdayıq. Rus qoşunları Azərbaycandan çıxmaqdadır, son aşamadadır. Kəndlərimiz diplomatik yolla, üsulla geri qayıtmaqdadır. Ermənistanın içərisində biz erməni lobbisini bölə bilmişik, erməni kilsəsinin özünü bölə bilmişik, ayrı-ayrı ölkələrdə yerləşən kilsə, erməni diasporanı bölə bilmişik, Ermənistan hakimiyyəti ilə kilsəni yüz-yüzə gətirə bilmişik. Bu, son 100 ilin ən böyük uğurudur. Hər zaman erməni kilsəsi dominant olub, erməni hökumətinin üzərində onun fəaliyyətini yönləndirib. Bütün prezidentlər, baş nazirlər dövründə belə olub, yeganə istisna indidir. Yəni, biz Ermənistanın iç siyasətinə də müdaxilə üçün buradan hərdən bir hərəkətlərimizə korrektiv etməliyik. Mən burada bir politoloq kimi danışıram. Yox, bir vətəndaş kimi danışsam, bir daha deyirəm. Mən bu xalqın hər sifətini görmüşəm. Bizim yaxınlarımız, doğmalarımız, çevrələrimiz şəhid olublar. Mənim kəndim Ermənistanda sərhəddə yerləşir. O Ermənistan dediyimiz yer bizim örüş yerlərimiz olub, bizim yaylaq yerlərimiz olub. Mən bütün uşaqlığımı gedib Muruzda çadır quraraq orada yayımızı orada keçirmişik. İndi oraları biz Ermənistan deyirik və bizim kənddə böyük bir kənddir. 300-ə yaxın ev dağılıb və üstəlik də 30 nəfər evində. Biri də mənim müəllimim olur, qulu müəllim, Allah rəhmət eləsin, mərmi onun başını belə qopartı aparır. Yəni, mən bu fəlakəti görmüş adamım, mən bunlarla qonşuluqda yaşamaq istəmirəm təbii ki. Heç bir planetdə də yaşamaq istəmirəm. Amma nə yaparsan ki, bir gerçəklik var ki, o gerçəklik bu bizi neçə illərdir, neçə yüz illərdir təqib edir. İndi biz o mərhələdəyik ki, biz artıq sözümüzü deyirik, dövlət olaraq qətiyyətimizi göstəririk. Biz kurs veririk Ermənistanın iç siyasətinə. Bizim oradakı dəmir yumruq, Azərbaycan prezidentinin dəmir yumruğu orada əsas amildir. Bir-birini qorxudurlar o dəmir yumruqla, bir-biri ilə bağlı. Bax, eyni ilə Fəzal müəllim dediyi kimi, əgər belə olmasa, bu senari olacaq, işə düşəcək. Bu da gerçəkdir. Paşinyan Kiranc kəndində nə dedi? Dedi ki, siz sonra Ermənistan küçələrində məni görəndə deyəcəksiniz ki, biz kəndçilər idik, sən niyə bizi başa salmadın? Bu özü həmin o senaridən və o istiqamətdən xəbər verir. Çox təşəkkürlər. Məsələ, kifayət qədər imkan yaratdım danışmalara. Sonda hə. Demək olar ki, zamanımız bitib, qısa şəkildə danışacaq. Məsələn, Rahat Bəy orada deyəndə ki, türklər gələcək orada sərmayə qoyacaq, bizə gedəcək sərmayə qoyacaq. Mən istəyirsin, təbəssümü də siz tutdunuz. Rusiya 3 əsrdir canlarını qoyub bu ermənilərin üstünə. Canlarını qoyub, dövlət yaradıb, dünya çıxardıb. Bir toplum kimi buna nüfuz gətirib, milyardları qazandırıb buna. Həm bir hər şeyi qazanır, hər şeyi ustara boşdurur. İndiki Ermənistanın iqtisadiyyatının 70%-ını Rusiya bağlısı var, 70%-ı... Qazın 95%-i, iqtisadiyyatının 70-neçə faizi? 75%-ı. Bütün hər şeydə. Rusiyaya bu dirsək göstərəndən sonra... Bizə nələr edir? Bizə nələr edir? Ermənilər həmçə bir şey deyilsək göstərir. Siz tarixçisiz, bilirsiniz. 20-ci illərdə erməni qəzetləri nələr yazır, indi bilirsiniz.
Eyni retorik o zaman da var idi. Rahat ver. Niye Naxçıvanı bizə vermədi? Kars müqaviləsindən sonra Rusiya indiki hücum o zaman da var idi. Hayk qazeti var bu 20-ci ildə çıxan, Təbrizdə çıxırdı. Mənim baxdım, ne Rahat bək? Buyurun. Artıq Fəzərdə. Rahat bək, siz çox istedadlı jurnalistiniz. Bir tələbəm yox, həm də bir jurnalist var, çox böyük rəqbətim var sizə. Siyasi təhlilləriniz də çox gözəldir. Bunun hamısı yerində. Mən tarixçiyəm. Bilirəm. Siyasətdən əvvəl tarixçiyəm. Eyni zamanda bir vətəndaş olaraq genetik kodlarımda o torpaqların həsrətini çəkirəm. İnşallah qayıdacaqsınız. Mən o torpaqların həsrətini çəkəcək ya, burada saxta danışamaram. Başqa cür danışamaram. Sizi başa düşürəm. Siz Azərbaycanın içində böyümüşsünüz. Baxmayaraq, qonşunuzla nəcib ermənilər olur. Ancaq mən onun içində böyümüşəm. Həm də Azərbaycanın... Şarmilə etməyək, mən ermənilərə tərəfimi danışıram. Yox, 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 Akir. Mən vəziyyətdən politikayı təhlil edirəm. Yox, Akir deməsirəm. Yəni, deyim, mən sizin mövqeyinizi başa düşürəm, anlayıram və təhlilləriniz də indiki situasiya olaraq tamamilə doğrudur. Aydın. Sağ olun. Bunu arışlayıram sənə. Ancaq demək istəyirəm ki, mənim mövqeyim tamamilə fərqlidir. Əvvəldən də bu mövqeyi tutub gəlmişəm. Ermənistan dövləti uca tanrının hökmü ilə, tarixi proseslərin hökmü ilə ədalət bərpa olunandan sonra onda rahat edir, rahat olaraq. İnşallah. Təşəkkürümüzü bildiririk. Fəzər bəy, minnətdarıq və Rahat bəy, sizə təşəkkürümüzü bildiririk. Gəldiniz. Belə dəyərli izləyicilərimiz, peşəkar mübahisə bugünün missiyasını bitirir. Görüşərik, hələlik. Park yasamalı ilə